bir daha dinləyicilərimizi hamısını salamlayıram. Deyirlər ki, adət bəmütümü mərəz əs. Adətdən çıxan neyniyər, kar qardaşım, xəstələnər. Biz də adət üzrə gedək. Ustadlar məclisə varanda, biz yox ha, ustadlar. Ustadnamı ilə başlayıblar. Biz də bir ustadnamı ilə başlayaq. Deyir, bu dünyada gördüyümüz dövranın bir adı da şöhrətmiş sən demə. Aldanmışıq fitnəsinə zamanın. Zamanı da möhlətmiş sən demə. Ağzımızda bal dadması həyatın. Ala çəkib aldatması həyatın. Vaxt ötürüb baş qatması həyatın. Bizə böyük hörmətimizdən demə. Biraz ömür xərcləmişik hər ayda. Biz onu da gec duymuşuq nə fayda. Zəhmət çəkib qurduğumuz sarayda. Bir qurucu zəhmətimiz səndə. Mən bəhmənəm. Mən bəhmənəm aldamışam nə yaman. Bilə-bilə. Duya duya ay aman bu dünyanı valla kef bilirdim bir zaman yerli dibli dəhşətimiş sən demə yerli dibli dəhşətimiş sən demə gözəl sənətkarımız bir Vüqar Mahmud repertuarının şerefi rəsarı olan İbrahim Beşir olsun bazardım dərəcədə ərz eləyim dinləyicilərimiz şad olsun. Etibarsız
görə Beş növrə görə O güzərə, o xərə Yallama Canım Göy Xəzərdən küləyə əsir Səriz səriz Göy Xəzərdən küləyə əsir Səriz səriz Külək deyir əsirlərin soraqdır Külək deyir əsirlərin soraqdır Bu gün ora çıx ona ağ göyətin Elə bil ki, el gözünün duvağıdır Əsirlərin məğrurun səsi Qız qalası, ey gözəlin nişanəs Qız qalası, həb Qız qalası, ey gözəlliyi, nişanəsi qız qalası, ey